Rayon rəhbərliyi və güc strukturları Ulu Öndər Heydər Əliyevin abidəsi qarşısına gül dəstələri qoyaraq ümumilli liderin xatirəsini yad ediblər. Rayondakı digər idarə və təşkilatların nümayəndələri, şagird və tələbələr də Ulu Öndərin abidəsi qarşısına gül dəstələri qoyaraq öz ehtiramlarını bildiriblər. Daha sonra isə mərasim Şəki rayon polis şöbəsində davam edib. Tədbirdə Heydər Əliyevin keçdiyi şərəfli ömür yolundan və ölkəmizin inkişafı uğrunda gördüyü işlərdən danışılıb. Ümumilli liderin bir çox sahələrdə apardığı islahatlar xüsusi vurğulanıb. 93-cü ildə ikinci dəfə hakimiyyətə qayıdandan sonra Azərbaycanın bütövlüyü uğrunda hansı işlər görüldü? Ulu Öndər qoymadı ki, Azərbaycan parçalansın. Və biz bu günlərin bunun şahidiyik ki, Ukrayna nə gündə, deməli Şimali Afrika nə gündə, digər ölkələr və postsovet məkanında doğrudan da bir nömrəli lider Ulu Öndərimiz idi. İllər keçəcək. Müstəqil Azərbaycanın hakimiyyət olimpinə çox siyasi xadimlər gələcək. Amma ümumilli lider Heydər Əliyevin göstərdiyi xidmətlərin səviyyəsindən qalxmaq, onun ucaldığı zirvəyə çatmaq kimsəyə nəsib olmayacaqdır. Heydər Əliyev işinin araşdırılması ilə məşğul olan bir çox müəlliflər, Ulu Öndəri, 20-ci əsrin siyasət nəhəngləri, mənsub olduqları xalqlar üçün əvəz edilməz xidmətlər göstərmiş Charles de Gaulle, George Washington, Winston Churchill və digərləri ilə bir sıraya qoyurlar. Tədbirdə Ulu Öndərin həyatından bəhs edən videoroliklər nümayiş etdirilib. Həmçinin dünya liderlərinin Heydər Əliyevlə bağlı dəyərli fikirləri də mərasim iştirakçılarının diqqətinə çatdırılıb. Qeyd edilib ki, bundan sonraki nəsillər də hər zaman Ulu Öndər Heydər Əliyevi xatırlayacaq və yad edəcəkdir. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, İmran Rəsulzadə, Şəki.